Assalamu alaikum, assalamu alaikum. Hürmetli yurttaşlar, hürmetli abunatçılar. Bugün Xuda xalasayla ağamız, həm dostumuz, yakinimiz, İzzet ağamız, köpçülük İzzet Calizi ilə sadanıydı. Taxallusu Dilxuş, internet tarmaqlarında məşğul olan Dilxuş namastırlar. Bugün ağamızda çıraylı bir klip siyomkəsi, Carayanı. Xuda xalasa ictimai tarmaqlarda, yəni YouTube platformasında görüşləriniz mümkün. Hazır şu Carayanlarını yanarki 24 YouTube kanallarına görəsə, bir-bir like-ları basıb, kollab-kollab listə və komentariyasına özəliyiz, ilik fikirlərinizi yazıb. O mətlə çıxsın da bütün günlərcədən kətli yazıb yazsa. Çorunda yenə bir nəsə neysə söz istəyəmə, hürmətli çıxışlar, hürmətli abunatçılar. Yəngəri Cəlbiz Yüpərdələr dökənında yəngil aksiyası geçib tuttu. Şöyrə ilə nömer çıxadı. Şu nömerə til vurarsa, bağlanarsa, yəngil aksiyasından faydalanıb qalarsa, Cəlbiz Yüpərdələrindəki pərdələrə yapmışlar. İndi özünüzdə bir fikirlərinizi, şöyrə ilə bunları danışdırıb etəmiz. Aktyorlar, klip azı caray. Kəyələri əsasını, köy növaqları bulan. Cərəyəllə, anda gəlikdə görəyəsəyəm, hər günlər ötdü. Allah təklif qosun Xuda qalası. Ağamdan işləyəb, cadı o oxşab, insan tırmayədik. Cadı onu kızmada sayt ağırsan. Yatmış gözlüğü. Ya dost kılma, ya düşman.
Tamam, kağıdı kime verdim? Senaryo mu? Hı. Senaryo. Tamam, o. Agam çora. Kola patlıcı yaptı, sallar kol derkaç yaptı. Hı. Orta bir şişi çıktı. Ne? Asma kola oldu. İyi filin. Yarımda mı Nefes kısmı edersin ama bak geldim. Benim kıymanın üstüne yasına, payısasına. Hem de geçer sana gelene. Hem de bir yancı olan bir yancı olan bir yancı. Tesadır olan bir tane. Hem de rahmet istiyorum ki tamam.